Salam kanalımızın dəyərli izləyiciləri. Bugün sizləri yenə satışa çıxmış bir əlimyanda satılan mənzillə tanış edəcəm. Ekrana yaxın əyləşin və videomuzu sona dək izləməyi unutmayın. Video ərzində mənzil haqqında ətraflı məlumat verəcəm. Dəyərli izləyicilərimiz, mənzilimiz Padmayak mənzildir. Qazlı, kupçalı, tam yaşayışlı binada yerləşir və dəyərindən qat-qat ucuz qiymətinə satılır. Mənzilimiz yeni yasamalda 77 nömrəli avtobusun son dayanacağında Albalı Uşaq Bağçasının yanında yerləşir. Sahəsi 154 kvadrat metrdir. 15 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Qanuni çodaqlı mənzildir. Dəyərli izləyicilər, üzr istəyirəm, yəni Padmayak mənzildir. Biraz qaranlıq ola bilər videomuz, ona görə üzrü sayasınız. Deməli, mən sizin mənzilin proyekti ilə tanış edim. Bura mənzilin hol hissəsidir. Burada giriş hissəsidir. Burada yaxşı görsənmir. Bir saniyə. Bu giriş hissəsi, geniş giriş hissəsi var. Burada sağda mənzilimizin sanuzeli yerləşir. Yan bayan, hamam tuvaleti yerləşir. Mənzilimizin proyekti belədir. Solda mənzilimizin mətbəxi, geniş qonaq otağı və iki yataq otağı yerləşir. Dəyərli izləyicilər, mənzilin qiyməti 154 kvadrat kupçalı mənzildir. 115 min manatdır. Yəni belə bu dəqiqə yeni yasamalda Padmayak mənzillərin qiyməti, kupçalı mənzillərin qiyməti minimum 1000 manatdan başlayır. Yəni ev sahibi belə baxanda 730 manata gəlib çıxır. İndi mənzilimizin otaqları ilə tanış olaq. Qanuni üç otaqlı 154 kvadrat mənzildir. Rahatlıqla 4 otağa mənzili çevirə bilərsiniz. Bütün otaqlara pəncərə düşməklə peridelik eləyə bilərsiniz. Mənzilin çöl plastik pəncərələri yoxdur, yəni külək vaxtı ilə yaşayış olmayıb dağıdıb. Tam yaşayışlı binadır. 15 mərtəbəli binanın 13-cü mərtəbəsidir. İpək yoluna baxır, panoraması ilə sizi tanış edeyim. Gördüyünüz kimi, bura İpək yoludur, Xocasən görüldü qarşıda. İndi biraz səs-küy ola bilər, çünki pəncərələr yoxdur açıq olduğu üçün. Mənzilimizin mətbəxindən balkona çıxışı var. İndi digər otaqdan sizi mənzilin balkonu ilə tanış edəcəm. Mənzilin çox ideal proyekti var və qat-qat dəyərindən ucuz qiymətə satılır. Mənzilin bir də avalını qonaq otağı yerləşir. Bura bütün hissə hamısı balkondur. Yəni oranı arı bu divarlar hamısı kərpiç divarlardır. Bunları dağıdıb balkonu da mənzilə qataraq bir 50 kvadrata yaxın zal eləyə bilərsiniz. Belə zalın ölçüsü 35 kvadrata yaxındır. Mən göstərim sizi panoraması ilə. Yəni ideal bir panoraması var gördüyünüz kimi. Geniş belə balkonu var. Bu balkonu mənzilə qata bilərsiniz. Bu divarları hamısını götürürsünüz, kərpiç divarlardır. 4 otağa da rahatlıqla peridelik eləmək mümkündür. Gül düşən mənzildir, panoraması gördüyünüz kimi İpək yolunadır. Bu səs olmağına baxmayın, yəni pəncərələr açıq yoxdur, yəni açıq olduğu üçün səs küy gəlir. 3 otaq 154 kvadrat kupçalı mənzildir. Tam yaşayışlı binada yerləşir, qaz, işıq, su daimidir. Yəni, dəyərindən ucuz qiymətə satılır. Yəni, məlumatı olanlara deməyə ehtiyac yoxdur. Yəni, bilirlər ki, bu qiymətə yeni yasamalı mənzil tapmaq qeyri-müşkül məsələdir. Yəni, belə mənzillərin təmirlisi yəni, bazarda 170-175 min manatdır. Bu da mənzilimizin bir yataq otağı yerləşir. Həmçinin yataq otağından da mənzilin balkona çıxışı var. Biraz qaranlıq olduğu üçün bir daha yenə üzr istəyirəm. Yəni, bizdən asılı olmayan səbəblərdir. Padmayak mənzildir. Yenə də dedim çəkin, belə bir düşmə variantı sizinlə tanış edim, məlumatınız olsun. Burada da mənzilimizin digər yataq otağı yerləşir, ölçüləri çox genişdir. Bu yataq otağından da mənzilin balkona çıxışı var. Bir böyük balkondur, o balkonla mənzilin bütün otaqlarına çıxış var. Bir digərdə bir balaca balkon var, ondan da bir otaqdan çıxış var. Yəni bütün otaqlardan mənzilimizin balkona çıxışı var. Sizi danışaraq yormaq istəmirəm dəyərli izləyicilər. Bir daha ümumi olaraq xatırladım. Mənzil yeni yasamalda Albalı Uşaq Bağçasının yanında 77 nömrəli avtobusun son dayanacağında 15 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Qazlı, kupçalı, tam yaşayışlı binada yerləşir. Sərhədləri hər şey qaydasındadır. Alqı satqıya hazırdır. Qiymət 115 min manatdır. Real alıcıya yenə ev sahibi ilə danışmaq lazımdır. Bəlkə cüzi indirim edə bilər sizin üçün. Alan şəxslər 1% ofis haqqı ödəyəcəklər. Kanalımıza abunə olmağı unutmayın ki, siz də daim belə satışda olan mənzillərimizdən, əlimyanda satılan evlərdən daim xəbərdar olasınız. Siz də istəyinizə uyğun münasib evlərlə tapa biləsiniz. Bura mənzilin mətbəx hissəsidir. İstəyirsiniz mətbəxi dəyişib digər qonaq otağının yanındakı
şeye de köçürə bilərsiniz. Tavanın hündürlüyünə yəni fikir verin. Tavanın hündürlüyü də 3 metrdən yuxarıdır. 3 metr 10 santimetr mənzilin tavanın hündürlüyüdür. Binanın həyəti də var. Yaxınlıqda 308 sayılı məktəb var. Ya bütün infrastruktur mövcuddur. Rayona getmək üçün də çox yaxşı əlverişli bir yerdə yerləşir. İpək yolunun üzərində yerləşir. Belə, dəyərli izləyicilər, videomuzu bəyənməyi unutmayın. Fikirlərinizi də rəy bölməsində qeyd edə bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirəm. Diqqətinizə görə minnətdarım. Növbəti videolarda görüşənədək.